Tarixi Azərbaycan torpağı olan Xankəndi şəhərində bir neçə gün əvvəl ölkə rəhbərinin açılışını etdiyi Qarabağ Universiteti ilk müəllim və tələbələrinə qucaq açaraq tədrisə başlayıb. Tələbələr məhz Xankəndidə təhsil aldıqları üçün qürurlandıqlarından danışdılar. Dövlət İmtahan Mərkəzinin keçirdiyi imtahanda 560 bal toplayaraq Qarabağ Universitetinə qəbul olmuşam. Qarabağ Universitetinin ilk tələbələrindən biri olduğum üçün özümü çox şanslı hiss edirəm. Çünki 36 il öncə mənim xalam bu universitetdən çıxarıldı tələbə yoldaşları ilə. O, bu universitetin sonuncu tələbəsi idi. Anam Şuşada texnikumda təhsil alarkən o da məcbur çıxarıldı. Atam torpaqlarımızın azadlığı uğrunda döyüşübdü uzun müddət, Birinci Vətən müharibəsi qazisi olubdu və mən də özüm Qarabağdanam. Ona görə burada oxumaqdan, burada olmaqdan çox böyük qürur hissi duyuram. Özüm Ağdam rayonundanam, hər iki valideynim Ağdam rayonundandır, dayım. Bu Birinci Qarabağ müharibəsində şəhid olmuşdur. Mən bu torpaqlara ilk dəfə ayağımı basanda onu hiss etdim ki, buranın havası, buranın təbiəti çox, amma çox başqadır. Qarabağ Universitetini seçməkdə məqsədim təbii ki, ilk öncə Qarabağlı kimi, özüm laçınlı kimi Qarabağ Universitetində öz imkanları, həm də məsələn düşündüyüm kimi buranın müəllim heyəti, kollektivi daha çox təhsilinin daha yararlı olduğunu düşünürəm. Bir laçınlı kimi öz yurduma daha yaxın yerdə, məsələn Qarabağda təhsil almaq mənim üçün iki qat bir sevincdir. Qarabağda olmaq hissi onlara qürur vericidir, mən və digər tələbələrə. Neçə ildir Azərbaycanın oğulları bu torpaqlar uğrunda canlarından keçirlər və bugünkü gün bu yerlərə ayaq basırıqsa onların sayəsindədir. Bir daha şəhidlərimizə hər birimiz rəhmət diləyirik və mən hər bir tələbə adından söz verə bilərəm ki, öz borcumuzu yerinə yetirib hərəmiz öz sahəsi üzrə gələcəyin peşəkarlarından olacaq. Hər birimizi uğurlar. Təbii ki, 32 ildən sonra, uzun bir müddətdən sonra biz Xankəndindəyik, öz yurdumuzda, öz doğma yurdumuzdayıq və burada universitetin ilk tələbələrindən biriyik. Bunun üçün də universitetə layiq olmaq üçün əlimizdən gələn hər bir şey edəcəyik.